Salam dostlar. Rəsul 1991 kanalına xoş gəlmisiz. Sizə bu qabla tanış edim. Yəni bu qabın içində olan navaz şeylər, maddələr hansı bu suya qatılmış hazırkılar, üzüm sirkəsi, bir baş sarmsaq, sonra adi bibər 2 ədəd ondan sonra 3 ədəd, 4 ədəd ya da ə, soğan, qırmızı soğandı. Bunu mən YouTube-da bəzi kanallarda baxdım, öyrəndim. Mən də bunu düzəltmə qərarına gəldim. Bu çox vitaminli immunitet toqlarda, düzəldə də immunitet qaldıraq, qaldıran bir içkidir. Bir Bir dəfə bundan öncə, bir dəfə ə, bir etap vermişdim bunlardan. Çox effektivli bir şeydir. Yəni siz də istəfəniz özünüz verdə tutadıb bu vasitədən istifadə eləyə bilərsiniz. İndi isə bundan ə, necə istifadə etməyimi onu deyim. Bu içki bir həftə ə, qarşı tərkibindəki olan qarışıqlarla bir yerdə içilir bir həftə gün görməyən, işıq görməyən qaranlıq yerdə qalır və özünə bir həftə ərzində gəlir quş özünə. Bunu isə istifadəsi demək ki, su qablarının içünə adəsa 2 yaxud 1 litr su qabına 3 stəkan 3 stəkan bu sudan əlavə edirsiniz və onu su Şinlən qarışdırıb qovların qarşısına qoyursuz. Bu qab boşalana qədər bu prosesi aparırsınız və sonda nəticələnir. İnşallah ki, görərik. Çox xeyirli bir şeydir bu, dostlar. Sizə də məsafə görərəm. Bu qədər qavundizdiyiniz üçün Təşəkkür edirəm. Videoları izləyib like elətsə sevminərəm. Hələlik